Salam, axşamınız xeyir, hörmətli müəllimlər və tələbələr. Bugünkü mövzumuz həftə içi əməkdaşların və tələbələrin maarifləndirilməsi üçün seminarlar keçiriləcək. 15-20 dəqiqə ərzində müəllimlərimiz bu mövzular ətrafında danışacaqlar. Bizim bugünkü mövzumuz qalib xalqın şanlı ordusudur. Eyni zamanda dövlətimiz tərəfindən şəhid ailələrinə, qazilərə göstərilən yardım, yəni dövlətin vəzifəsidir bunlar hamısı. Bu haqda danışılacaq. İndi isə danışmaq üçün söz verilir kollecin tərbiyə işçiliyi direktor müavini Şahmurad müəllimə. Çox sağ olun. Çox hörmətli müəllimlər, əziz tələbələr. Öncə sizləri salamlayıram kollec rəhbəri yadından. Və icazə versəniz, bizim vətən müharibəsində şəhid olan evlatlarımızı hörmətlə, şərəfətlə, onların ruhunun qarşısında baş əyək. Qazilərimizə Allahdan acil şəfa diləyək və şəhidlərimizin, qazilərimizin, valideynlərinin əllərindən öpürəm. Bir daha deyirəm, Allah rəhmət eləsin. Bugünkü mövzumuz qalib xalqın şanlı ordusu, şəhid ailələrinə və qazilərə dövlətin yəni qayğısı vəzifəsidir. Çox fikir verin başlığa. Qalib xalqın şanlı ordusu. Gör necə də gözəl adlanır, gör necə xoşbəxt bir xalqdır ki, 44 gün ərzində bu xalq başda Ali Baş Komandan olmaqla yeşil oldular, bir oldular. Azərbaycanın 33 ilə yaxındır ki, əsarətdə olan torpaqlarından erməni vandallarını, erməni daşnaqlarını süpürüb atdılar. Bəli, 44 gün müddətində bu ordu, bu şanlı ordu öz canları, qanları bahasına bizim dədə-baba torpaqlarımızı qaytardı. Biz vətən müharibəsi apardıq. Biz başqa dövlətin ərazisində gözümüz yox idi. Öz dədə-baba torpaqlarımızdan, 33 ildə əsarətdə olan torpaqlardan erməni vandallarını süpürüb atdılar. Bu yolda vətən müharibəsində 44 gündə 3 minə yaxın şəhid verdik. Minlərlə bizim qazimiz var. Yəni onların sayəsində onların qanı bahasına, yəni o müqəddəs torpağa, Qarabağ torpağına bizim o şəhidlərin qanı bulandı. Bizim qazilərimiz bədənlərinin bir hissəsi qollarının, qışlarının hesabına bəli, o torpaqlar qayıtdı. Özdə əməliyyatları hamımızın gözümüzün qabağındadır və fəxr edici bir haldır ki, bizim bu şanlı orduda o torpaqları alan evlatlarımızın heç biri birinci Qarabağ müharibəsini görmüş. Heç bir müharibədə olmamışdı. Hamısı o birinci Qarabağ müharibəsindən demək olar ki 90%-i birinci Qarabağ müharibəsindən sonra doğmuşlar. Bunlar fidan balalar idi. 20, 21, 19, 25, 30 yaşları var idi. Yəni bunlar fikir verin. Analarından, dədələrindən, qardaşlarından, nəslindən, televiziya ekranından, cənab prezidentdən eşitdiklərini, vətən müharibəsini və vətənə bağlandılar. Yəni, o nahaq qanları, Xocalı kimi hadisələri eşitdilər, duydular. Daşaltı əməliyyatını duydular, Şuşa əməliyyatını duydular, Malıbəylini duydular, tutdular. Nə qədər ərazilərdə qətliamları onlar yaşamasalar da tarixdən öyrəndilər və şükürlər olsun ki, onlar Qarabağda tarix yazdı. Azərbaycan xalqının milli mentalitetini, kimliyini, namusunu, qeyrətini, əyilməzliyini özünə qaytardılar. Bəs biz bugün onlara borcluyuq. Biz bugün fəxarətlə o şəhidlərə, o qazilərə borcluyuq. Ona görə deyirəm ki, onların valideynlərinin əllərindən öpürüyük, qarşısında baş əyirik. Yəni, onlar şəhidlərimiz bilirsiniz ki, ölməyiblər. Onlar qəlblərə köçürlər. Onlar əl çatmaz zirvədədir. Və onların sayəsində biz bu ili bayramlarımızı və
Bəli, Qarabağla bir yerdə keçirmiş. Onlar bizə bayrama bayram qatdı. Canları bahasına deyelim bir də, canları bahasına. Biz Noruz bayramımızı da, 8 Mart Qadınlar bayramımızı da bir qalib xalq kimi keçirdik. Bəli. Çünki əvvəlki 1-ci Qarabağ müharibəsi iştirakçıları da, o şəhidlər də ruhları bizi bu gün bağışladı. Onların ruhları da sevinir ki, bəli, o biz uğrunda öldüyümüz torpaqlar geri alın. O vaxt əlbəttə ki, bizim xalq, biz deyirik, mübariz xalqdır. O vaxt Qırmızı İmperiyanın, Rusiyanın dəstəyi ilə o 3-6 mocadır. Bizim torpaqlar bir-bir işğal altında oldu. Çox şükürlər olsun ki, sağ olsun Ali Baş Komandanımız mütəşəkkil ordu yaratdı. Bizim Türk qardaşlarımızın dəstəyi ilə vahid xalqı birliyi yaratdı. Dəmir yumruq və Ali Baş Komandanın rəhbəri ilə bu sevindirici aldı 44 gün müddəti. Bütün dünyaya bəyan oldu ki, Azərbaycan xalqı, Azərbaycan türkləri, döyüşkən türkləri, bəli. Döyüşdü, halal torpaqlarını aldı və düşməni təslim etməyə məcbur etdi. Onlar yalvardı, təslim oldular. Yoxsa axıra qədər Azərbaycan xalqı torpaqlarında o düşmənlərə qanı duracaq. İkinci, mən əlbəttə ki, bu barədə bizim çox hörmətli Aynur müəllimə bir tarixçi kimi öz sözünü deyəcək. Mən bir neçə kəlmə icazə versəniz, bizim bu şəhidlərə, qayğılarla bağlı qazilərə, bilirsiniz ki, dövlət başçısı, cənab prezidentin bütün fərmanları da ən ümumdə məsələ şəhid ailələrinə, şəhid vərəsələrinə, qazilərimizə ancaq istər sosial sahə olsun, istər mənəvi dəstək olsun, istər bu sahədə bütün sərəncamları, fərmanları, istər kredit borclarının silinməsi haqqında, istər ailə ev şəraitinin yaxınlaşdırılması sayəsində, maşınla, avtomobillə təmin olunması sayəsində birinci, biz bilirik ki, prioritet məsələ cənab prezidentin də hörmətli Heydər Əliyev fondunun sədri, birinci vitse-prezident Mehriban xanımın da bəli Heydər Əliyev fondu tərəfindən bizim bölgələrə gedir, qaziləri bir-bir evlərinə, şəhid ailələrinə ziyarət edirlər. Onların ailə məsələsindən, sosial durumundan bağlı məlumat toplayırlar və əllərinə gələn edirlər. Tək bunu biz dövlətdən gözləməməliyik, əziz müəllimlər, hörmətli tələbələr. Hər bir şəxs öz vicdanı qarşısında, hər bir şirkət rəhbəri, iş adamı bizim bu şəhid ailələrinə, qazilərimizə öz maddi, mənəvi dəstəyini göstərməlidir. Bəli, dövlət bunu eləyir. Dövlətin deyirik, bəli, vəzifə borcudur, eləyir. İldə nə qədər evlər şəhid ailələrinin, hələ 1-ci Qarabağ müharibəsi dövründə olan şəhid ailələrinin 1997-ci ilə qədər olmuş şəhidlərə 11 min manat ayırır, bəzilərinə prezident fon, prezident təqaüdü və ildə artırır bunu. Evlər tikir, ildə 800 min ev tikib şəhid ailələrinin qazilərini. Bu, cənab prezidentin həmişə olduğu kimi birinci gündə məsələsi budur ki, bu torpaqlar uğrunda şəhid olmuş, bəli, şəhidlərin vərəsələrinə, ailələrinə dövlət qayğısı bu danılmaz faktdır, olur və olacaq. Bundan başqa, Heydər Əliyev fondundan başqa yaşat fondu var ki, bizim Qarabağ uğrunda ağır yara almış, ağır qazilərimizi Türkiyə dövlətinə həkimlərin rəyi ilə göndərirlər. Xaricdən, İsraildən həkimlər dəvət edirlər. Protezlərin istər qazilərin üçün düzəlməsində, istər gözlərindəki problemlər həll üçün Yaşad fondu olsun, Heydər Əliyev fondu olsun, şəxsən Mehriban xanım olsun, əllərindən gələn edirlər. Və bu belə də çox sevindirici haldır ki, onu bilirik ki, əlbəttə ki, bu şəhidlər, necə ki, bu Azərbaycan dövləti var, Azərbaycan xalqı var, bu şəhidlər də var, yaşayacaq, heç vaxt şəhidlər ölmür. Bizlər ölüm müəyyən müddətən sıradan gedəcəyik, bizim bəzilərimiz unudulacaq, bəzilərimiz tarixin arxivinə düşəcəyik, ancaq bu şəhidlər heç vaxt ölmür, çünki onlar əl çatmaz. Zirvədədirlər, çünki onlar canlarını, qanlarını bu torpağa verdi. Torpaq uğrunda ölən varsa vətəndir. Onlar torpaq uğrunda öldülər və o qara torpağa, Qarabağ torpağına öz canları ilə bəli, bayraqları saçdılar. Bir daha, əlbəttə şimdi Aynur xanım danışacaq, mən şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Qazilərimizə acil şəfa diləyirəm. İnşallah dövlətin sayəsində, cənab prezidentin rəhbərlik sayəsində onlar da öz şəfalarına qovuşacaqlar.
ister Türkiye'de olsun, ister harici ülkelerde olsun, müharicə alınacaklar ve devletin ve o cümleden bir şey de ben toxunum ki, bizim de bu müharibədə bizim kolejin de desteği, yani öz vicdanı karşısında vicdan desteği oldu. Başta Bəxtiyar müəllim olmaqla bizim kollektivdə ister Vətən müharibəsinin fonduna biz maddi dəstək olduq. İstərsə də bizim qazilərimiz var. Şəxsən elə Oktay müəllim özü də müharibə iştirakçısıdır. Şükürlər olsun o, heç olmasa sağ salamat ailəsinə qovuşdu. Elə də bizim tələbə qazilərimiz var. Kənan bəy, Kənanımız var elə. Biz də onlara əlimizdən gələni, yenə deyirəm, biri Rəhilə xanımın Abdinovanın şöbəsində idi, biri də Məlahət xanımın. Biz onlara da həm maddi dəstək, həm mənəvi dəstək verdik. Getdik, özümüz görüşdük, söhbət elədik. Şöbə müdürlərindən, müəllimlərindən. Yəni, bizim borcumuzdur və bundan sonra da əlimizdən nə gəlir? Çünki bunlar bizim kollecin, bizim bu qocaman təhsil ocağının şərəf lövhəsində neçə ki bu kollec var, onların da şərəf lövhəsində adı olacaq və biz onları şərəflə, hörmətlə anacaq. Biz daha qazilərimizə acil şəfa, şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Məmnuniyyətlə sözü veririk, Oktay müəllim. Buyurun. Çox sağ olun, Şah Murad müəllim. İndi isə söz verdim Humanitar Fənn Birləşməsinin müəllimi Aynur Mustafayevaya. Buyurun, Aynur müəllim. Salam, sevgili kollektivimiz. Salam, əziz tələbələr. Mən də öz növbəmdə hər birinizi salamlayıram. Sağ olsun Şahmurad müəllim giriş verdi və biz hər birimiz bir Azərbaycan vətəndaşı olaraq bu tarixlərə dəqiqliyə gəlməliyik və bir Azərbaycan vətəndaşı olaraq biz hər birimiz öz üzərimizə düşən vəzifəni layiqincə yerinə yetirməliyik. Qeyd edək ki, sentyabrın 27-sində başlayıb 44 gün davam edən vətən müharibəmizin qələbəyə başa çatması 30 illik həsrətinə son qoydu və bir Azərbaycan xalqının mübarizliyini, Azərbaycan xalqının mətinliyini, vətəninin hər bir qarış torpağı uğrunda mübarizəyə hazır olmasını və bu yolda canını şəhid verməyə hazır olmasını sübut eləmiş oldu. Bizim qələbəmiz eyni zamanda Qafqazda və ümumilikdə regionda terrorçu və faşizm rejiminin süqutuna səbəb oldu. Dövlət başçımızın apardığı uğurlu siyasətin və hərbi strateji təcrübənin nəticəsi olaraq və eyni zamanda sözsüz ki, şanlı ordumuzun peşəkarlığı nəticəsində Azərbaycan xalqı tarixdə qəhrəmanlıq naməsinin bir səhifəsini də beləcə tamamlamış oldu. Azərbaycan ordusu haqq işi uğrunda başlanan müharibəni şanlı qələbə ilə başladı. Ona görə ki, bu haqq işi idi. Biz həqiqətən də Şamrad müəllimin qeyd elədiyi kimi öz torpaqlarımız uğrunda mübarizə aparırdıq. Hansısa bir qonşu dövlətin torpaqlarına göz dikməmişdik. Bizim əsarət altında olan torpaqlarımızın mübarizəsinə qalxdığımız üçün, öz tarixi torpaqlarımızın mübarizəsinə qalxdığımız üçün məhz Azərbaycan ordusunun işi haqq işi hesab olunurdu. Və sözsüz ki, haqq həmişə qələbə çalır. Bizim şanlı ordumuzun da aparmış olduğu əksəmlələr qələbə ilə başa çatmış oldu. Və Ermənistanın ordusu ilə bərabər eyni zamanda biz Ermənistanın siyasi və hərbi rəhbərliyini çökdürmüş olduq. Və bu müharibə nəticəsində aparılmış hərbi əməliyyatlar bir daha məlum oldu ki, 30 il ərzində danışıqlara imitasiya edən işğalçı Ermənistan Qarabağda keçilməz sədlər və istehkamlar qurmuşdur. Və sözsüz ki, bu istehkamlar, bu sədlər üçün o milyardlarla vəsait xərcləyir. Məğrur ordumuzun, igid cəngavərlərimizin Füzuli və Cəbrayıl ətrafında apardığı hərbi əməliyyatları zamanı işğaldan azad olunmuş torpaqlarımızda keçilməz mühəndis istehkamlarının olduğu aşkarlandı və darmadağın edildi.
eyni zamanda Ohanyan xətti adlandırılan və əgər müharibə olacağı təqdirdə Azərbaycan ordusunun ən yaxşı halda bir aya keçə biləcəyi deyilən qarşı tərəfin fikirlərini tamamilə alt-üst etmiş oldu. Düz ki, ilk əks həmlə əməliyyatlarının uğurla başa çatdırılması, elə oktyabr ayının 4-də Cəbrayılın deməli, azad olunması qarşı tərəfin fikirlərini tamamilə alt-üst etmiş oldu. Və elə ordumuzun ilk addımlarından Azərbaycan ordusu illər ərzində Ermənistanın dırnaqarası yenilməz ordu mifini də deməli, tamamilə darmadağın etdi, alt-üst etdi bu fikirləri. 44 günlük mübarizə nəticəsində müzəffər Azərbaycan ordusu 5000 kvadrat kilometrə yaxın ərazisini işğaldan azad etdi və qısa bir müddət ərzində 30 illik işğalda olan bu ərazilərimizin işğaldan azad olunması tarixi bir qələbənin əsasını qoymuş oldu. Bu qələbəni Azərbaycan əskəri öz rəşadəti, öz məğrurluğu, öz bacarığı, qorxmazlığı, vətənə məhəbbəti ilə Azərbaycan tarixinə və Azərbaycan xalqının qan yaddaşına qızıl hərflərlə və əbədi olaraq həkk eləmiş oldu. Müzəffər ordumuzun peşəkarlığı, silahlı qüvvələrə malik olan bir çox inkişaf etmiş iri dövlətlərin də əsas müzakirə mövzusuna çevrilmiş oldu və hətta bizim qələbəmizə sevinməyən dövlətlər də həqiqətən Azərbaycan ordusunun 20-ci əsr müharibəsini apardığını öz fikirlərində təsdiq eləmiş oldular və noyabr ayının 8-də Şuşa şəhərinin qəhrəmanlıqla azad olunması isə bizim vətən müharibə pik nöqtəsi hesab olundu və bir daha bütün Azərbaycan ordusunun xüsusi peşəkarlığı, Azərbaycan igidləri, Azərbaycan qəhrəmanlarının vətənə məhəbbətinin bariz nümunəsi idi. Və qeyd etmək lazımdır ki, Azərbaycan xalqının həmrəyliyi, bütün xalqın bir yumruğa çevrilərək Cənab Ali Prezidentin ətrafında vətən torpaqlarımız naminə mübarizəyə qoşulması, eyni zamanda Ali Baş Komandanımızın güclü iradəsi və qətiyyəti şanlı ordumuzun qələbəsi ilə başa çatmış oldu. Və eyni zamanda qeyd etmək lazımdır ki, Azərbaycan oğullarının eləcə də bütün Azərbaycan xalqının ümid birliyini bir daha əks elətdirmiş oldu. Və bütün bunlar nəticəsində Azərbaycan xalqı öz zəfərini çalmış oldu. Qalib Azərbaycan bu şərəfli qələbəsi fövqəladə tarixi əhəmiyyətə malikdir. Və qeyd eləmək lazımdır ki, bunu bizə tək dost olan dövlətlər deyil, bayaq qeyd elədiyimiz kimi bizim qələbəmizə sevinməyən, bizim uğurlarımıza sevinməyən qısqanclıq hissedilen dövlətlər də etiraf etmiş oldular. Deməli, biz qeyd etməliyik ki, güclü orduyla, müasir texnikaya malik olan orduyla yanaşı döyüş meydanlarında igidlərimizin vətən sevgisi, şəxsi rəşadəti, vətənpərvərliyi onların qələbə əzmini, döyüş əhval ruhiyyəsini də Azərbaycan xalqının əsl simasını göstərmiş oldu. Bir daha sübut eləmiş oldu ki, həqiqətən Azərbaycan xalqı yenilməzdir, Azərbaycan xalqı əsarəti sevmir, Azərbaycan xalqı kiçik bir torpağı uğrunda mübarizəyə hazırdır. Və qeyd edək ki, qələbəmizə, bizim bu vətən müharibəsində, qələbəmizdə sözsüz ki, qardaş Türkiyənin də dəstəyini qeyd etməliyik və bu çətin sınaqda da yenə türklər bizi tərk qoymadılar və eyni zamanda deməli, bizimlə birgə oldular. Buna görə qardaş Türkiyəyə öz təşəkkürümüzü bildiririk. Xalq, prezident və ordu birliyi
vətən müharibəsində həlledici rol oynamış oldu. Bu sınaqlarda ordumuzun yanında olan iş adamından tutmuş, öz təqayüdünü müdafiə fonduna keçirən axsaqqalımızı, öz kiçicik daxılında topladığı vəsaiti əskərliyə, ordumuza kömək üçün göndərən 4 yaşlı körpəmizi və eyni zamanda vətəndə yaşamayaraq vətəndən çox-çox uzaqlarda olan həmyerlilərimizi gördük və həqiqətən də biz bir xalq olaraq özümüzü sübut elədik. Bəli, bu bizi, bu Azərbaycan xalqıdır. Bu yenilməz öz torpaqlarını düşmənə əsarətinə verməyən Azərbaycan xalqının bariz nümunəsidir. Bizim üçün boyu qürur, fərəh, fəxr mənbəyi olan və bu qələbəni bizə yaşadan, bizi qalib ölkənin vətəndaşına çevirən, canını vətənə qurban verən şəhidlərimizin, sağlamlıqlarını itirmiş qazilərimizin və sağ-salamat ailələrinə dönmüş döyüşçülərimizin müqəddəs və əvəz olunmaz olduğu bir daha özünü sübut eləmiş oldu. Gələcək nəsillər üçün örnək olan bu igidlərimizin qarşısında baş əyirəm. Onların hər birisini böyük ehtiram, hörmət və sevgi anıram. Vətənimizin bütövlüyü uğrunda canlarından keçmiş şəhid ailələrinə və qazilərimizə dövlət qayğısı, dövlətin diqqəti sözsüz ki, özünü göstərir. Və bu işdə Şamrad müəllimin də qeyd elədiyi kimi prezidentimiz və vitse prezidentimiz ən ümdə addımların atılmasında deməli, humanistik göstərirlər və bütün bunlar hər birisi nəzarət altındadır. Qeyd eləyək ki, prezident Heydər Əliyevin xüsusi göstərişi ilə bu həssas qrupun ailə üzvlərinin bütün problemlərinin həll olunması üçün xüsusi komissiyalar yaradılmışdır. Onların problemlərinin yerindəcə həll olunması üçün xüsusi diqqət və qayğı göstərilməkdədir. Şəhid ailələrinin və sağlamlıqlarını itirmiş Qarabağ qazilərimizin mənzil-məişət problemlərinin həll olunması, mənzil-məişət şəraitlərinin yaxşılaşdırılması, onların müalicəsi üçün rehabilitasiya mərkəzlərinin açılması və fəaliyyəti dövlət tənzimlənir və daima nəzarətə götürülmüşdür. Bugün Qarabağ müharibəsi əlillərinə, şəhid ailələrinə, veteranlara Azərbaycan Respublikasının birinci vitse prezidenti Mehriban xanım Əliyeva tərəfindən də böyük diqqət və qayğı göstərilməkdədir və qeyd eləmək lazımdır ki, Mehriban Əliyevanın rəhbərlik elədiyi Heydər Əliyev fondu da qazilərimizin müalicəsində, müasir protezlərlə təmin olunmasında lazımı köməklikləri öz üzərlərinə götürürlər. Dövlətimiz həmin qazilərimizin müalicə alması üçün həm xarici dövlətlərə, həm qonşu Türkiyəyə göndərilməsinə bütün maddiyyatı ödəməklə və eyni zamanda xaricdən mütəxəssislərin ölkəmizə dəvət olunması ilə qazilərimizin sağalmasına, qazilərimizin şəfa tapması üçün əllərindən gələni əsirgəmirlər. Yəni, bütün bunlar hər birisi Azərbaycan xalqının, eləcə də Azərbaycan rəhbərliyinin şəhidlərimizə, qazilərimizə, veteranlarımıza olan diqqətinin bariz nümunəsidir. Əlilliyi müəyyən edilmiş hərbi qulluqçularımıza əlillik dərəcəsinə uyğun olaraq bir dəfəlik sığortaların verilməsi 8800 manat, 6600 manat, 4400 manat civarında təşkil olunması, eyni zamanda onların əlillik dərəcələrinə görə təqaüdlə təmin olunması da dövlətimiz tərəfindən lazımı şəkildə həyata keçirilməkdədir. Şəhid övladlarının təhsil haqlarının ləğv olunması kimi tədbirlər həyata keçirilir. Şəhid ailələrinin təminatına dəstək olaraq dövlət tərəfindən
Yaşad Fondunun yaradılması və bu fondun da şəhidlər, qazilər və veteranlara göstərmiş olduğu diqqət bizim yayınmır. Və eyni zamanda dövlətin qayğısından əlavə, sözsüz ki, biz özümüz də hər birimiz bir Azərbaycan vətəndaşı olaraq öz üzərimizdəki borcu hiss eləməliyik. Və hərəmiz öz bacardığımız kimi bizə bu rahat həyatı bəxş bizi bayaq qeyd elədiyim kimi qalib ölkənin vətəndaşına çevirən, öz şirin canlarından keçmiş şəhidlərimizin, yaralı qazilərimizin diqqətlə yanaşmalıyıq, əlimizdən gələni əsirgəməməliyik. Yeri gəlmişkən qeyd edeyim, təkrar çıxmasın, Şahmurad müəllim də onu qeyd elədi. Bizim kollecimizin də bir neçə vətən müharibəsində iştirak ediblər. Biz onlara da məhəbbətimizi bildiririk və eyni zamanda bizim tələbələrimizdən deməli Kərimli Kənan və İlkin də deməli öz sağlamlıqlarını itirərək qaziyə çevrilmişdilər və biz istər İlkinin, istər Kənanın timsalında bütün qazilərimizə, bütün yaralı döyüşçülərimizə Allahdan şəfa diləyirik və biz özümüz də bir rabitə və nəqliyyat kolleci ailəsi olaraq əlimizdən gələn kömək və bacarığı göstərmişik, göstərməyə hazırıq. Həm rəhbərlik səviyyəsində, həm sağ olsun bizim müəllimlərimiz, müəllimlərimizin şəxsi istəkləri sayəsində biz bu köməkləri və etməkdə də davam edəcəyik və bunu özümüzə bir borc bilirik, bunu reklam xatirinə, nəyinsə xatirinə qeyd eləmirik. Bu bizim bir vətəndaşlıq borcumuzdur. Bu bizim vətən qarşısında borcunu ləyaqətlə ləyaqətlə yola verən, ləyaqətlə yerinə getirmiş qazilərimizin qarşısında borcu. Və qeyd edeyim ki, biz hər birimiz Azərbaycan vətəndaşı olaraq, xüsusilə də bizim gənclərimiz hər birisi bizim digər nümunəvi döyüşçülərimiz, igidlərimiz, qəhrəmanlarımız kimi vətənimizin hər qarış torpağı uğrunda hazır olmalıyıq. Tariximizi dəqiqliklə öyrənməliyik. Tariximizə məsuliyyətsiz yanaşmamalıyıq. Tariximizi unutmamalıyıq və biz başa düşməliyik ki, bizim başımıza gələn bu faciələrin əsası məhz bizim unutqanlığımızın nəticəsində həyata keçirilmişdir. Və Azərbaycanın gələcək potensialı sizlərsiniz. Azərbaycanın gələcəyi siz bizim gözəl tələbələrimizsiniz. Sizin də üzərinizə bu yolda çox böyük vəzifələr düşür. Və mən bir daha Azərbaycan xalqının bir vətəndaşı olaraq şəhid ailələri qarşısında baş əyirəm. Qazilərimizin qarşısında baş əyirəm. Veteranlarımızı hörmətlə anıram. Onlara dərin məhəbbətimi, dərin təşəkkürümü bildirirəm. Yaşasın Azərbaycan xalqı, yaşasın bütün Azərbaycan. İnşallah Allah bizə bütün Azərbaycanı göstərsin. Belə çox sağ olun diqqətinizə görə. Çox sağ olun Aynurə müəllimə ətrafı söhbətə görə. Bizim iki qazidən başı üçüncü bir qazimiz də var. Ona da o qədər də hallanmır. Yəni öz istəmir ki, ona da çəkilsin. RT 169 qrupunun tələbəsi Dövlətov Kamil Adlıxan oğludur. Sağ ayağın dizdən yuxarı amputasiyalı həmin tələbə. Bugün kolleci gəlmişdi, görüşdü yanına. Amma istəmir, çox özü istəmir ki, ona da hallansın. Amma biz onun adını hallandırmalıyıq. Çünki o bizim kollecin tələbəsidir. Bu da döyüşlərdə olub. Özü istəmir. İstəməklə deyil, yəni üçüncü qazimiz Dövlətov Kamildir. İndi yəni özü istəmədiyinə görə yəqin adını biz çəkə bilməmişik bu səbəbdə. Bəli, özü də istəməmişdi, adı verilməmişdi. Bugün təsadüfən onu tanıdım, gördüm, mən kolleci gəlmişdim, şöylə müəllimənin yanına. Həmin vaxtı gördüm, biz bilmirdik belə tələbə var. Şahmurad müəllim bu qələbə münasibəti ilə çoxlu şeirlər yazıb. Eyni zamanda şəhidlərimizə şeirlər yazıb, həsr eləyib onlara. General-mayor Polad Həşimova və Xudayar
Bizim Xudayara şehirler həsirləyib. Bizim tələbələr həmin şehri bugün səsləndirəcəklər. İndi həmin söz verilir MŞ 110 qrupunun tələbəsi Röyə Şərbətəliyə. Səsi aç Röyə. Röyə səsi aç. Bəli, salam müəllimlər və tələbələr. Şəhidlər. Şəhidlər ölmürlər. Şəhidlər Allah qatında hər zaman dirilirlər. Şəhidlik adi ölüm deyil. Şəhidlik vətən, torpaq uğrunda öz canından keçməkdir. Şəhidlik öz can payını, gələcək nəsillərin xoşbəxtliyi uğruna bağışlamaqdır. Vətən uğrunda şəhid olmuş. Vətən yaxşıdır mahnısı ilə qəlblərimizi fəth etmiş. Daha sonra ölümü ilə hər birimizin qəlbində bir acı hüzün yaratmış nur üzlü şəhidimiz Xudayar Yusifzadə. Xudayar Yusifzadə 1998-ci il 15 iyunda Bərdə rayonunda anadan olmuşdur. Azərbaycan Respublikası Dövlət Təhlükəsizlik Xidmətində müvəqqəti hərbi xidməti başa vurduqdan sonra sərhəd qoşunlarında gizir həqiqi hərbi qulluğa başlamışdır. Tovuz döyüşlərində könüllü olaraq iştirak etmişdir. Zəngilanın Ağbənd kəndinin azad olunmasında müstəsna xidmətlər olmuşdur. Orada ağır yaralanmasına baxmayaraq təs etməmiş və düşmənə qarşı mübarizə aparmışdır. Ağıldığı ağır yaradan sonra vəfat etmişdir. Şəhidlik zirvəsinə uzanmışdır. 22 yaşında şəhid olmuşdur. Şahmurad Qaraqoyunlunun Şəhid Xudayar Yusifzadəyə həsr etdiyi şeir. Dastana döndü. Cəbhəyə yollandı. Öz həvəsi ilə döyüşə ruh verdi zümzüməsi ilə. Bir təsnif oxudu şaqrar səsi ilə. Xudayar dillərdə dastana döndü. Savaşa qatılıb ön xəttə durdu. Düşmənə çox ağır zərbələr vurdu. Dumandan özünə bir xeymə qurdu. Xudayar dillərdə dastana döndü. Səngərdə keçirdi hər bir anını. Vətən üçün fəda etdi canını. Müqəddəs torpağa töküb qanını. Xudayar dillərdə dastana döndü. Özü şəhid oldu, təsnifi qaldı. Bu təsnif Xudayar adını aldı. Köstü ürəklərə, orada yurt saldı. Xudayar dillərdə dastana döndü. Döyüşdə göstərdi şücayətini, torpağa bayrağa məhəbbətini, işğaldan qurtarıb məmləkətini. Xudayar dillərdə dastana döndü. Xudayar dillərdə dastana döndü. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Çox sağ ol Röya. İndi isə söz verilir M710 qrupunun tələbəsi Türkan'a. Türkan buyur. Salam hörmətli müəllimlər. Azərbaycan xalqı həmişə vətənini sevmiş. Onun uğrunda hər bir qəhrəmanlığa, hər bir mübarizəyə hazır olmuş. Vətənini canından əziz tutmuşdur. Azərbaycan xalqı öz azadlıq istiqlaliyyəti uğrunda əsrlərlə mübarizə aparmış, onun naminə minlərlə oğul və qızını qurban vermişdi. Belə qəhrəman oğullarımızdan biri də 12 iyulda Tovuz istiqamətində gedən, ağır döyüşlərdə fəlaç olan şəhid general-mayor Polad Həşimovdur. O insani əməli, şəxsi ləyaqəti ilə özünü təsdiqləmiş cəsur bir general idi. Lakin 12 iyulda Tovuz istiqamətində düşmənin təxribatı nəticəsində milli ordumuzun general-mayoru Polad Həşimov və 11 əsgərimiz qəhrəmanlıqla həlak oldular. Hamısının da bir həsrəti var idi, Qarabağ həsrəti. General-mayor Polad Həşimovun itkisi çox ağır oldu. Həm Respublikamız üçün, həm elimiz, obamız üçün. Çox keçmədən Ali Baş Komandanımızın başçılığı altında xalqımızın igid oğlanları 44 gün ərzində Qarabağımızı mənfur düşməndən azad etdi. General-mayor Polad Həşimov haqqında çox şey söyləmək olar. Amma mən fikirlərimin geri qalanını Şahmurad Qaraqoğlunun şəhid general-mayor Polad Həşimov üçün yazdığı
şeirlə ifadə etmək istəyirəm. Şah Murad Qaraqoyunlu, şəhid general-mayor Polad Həşimova. Daşnaqlar Tovuza hücum edəndə, duman tək dağlara çöktü Həşimov. O an general yox, bir əskər olub, düşmənin bağrını söktü Həşimov. Döyüşə qatılıb, planlar qurdu, səngərdə əskərlə yan-yana durdu. Düşmənə çox ağır zərbələr vurdu, savaş meydanında yekdi Həşimov. Mükəmməl öyrəndi hər sənətini, cəbhədə göstərdi şücayətini, hər kəsə bildirdi qətiyyətini. Polad xarakterli, bərkdi Həşimov. Tez-tez dəyişərdi öz ünvanını, bir düşmən mərmisi aldı canını. Özü şəhid oldu, axan qanını, müqəddəs torpağa tökdü Həşimov. Ayrılıq nə qədər olsa da çətin, bizlər əyilmədik, durmuşuq mətin. Sağ ikən gülərüz rəsmin surətin, milyonlar qəlbinə çəkdi Həşimov. Milyonlar qəlbinə çəkdi Həşimov. Və vətən uğrunda öz canından, qanından keçmiş bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Onların ruhu qarşısında baş əyirəm. Qazilərimizə isə Allahdan şifa diləyirəm. Çox sağ ol hocam. İndi söz verdi Şah Murad. Bir daha başda Aynur müəllim olmaqla bu gözəl çıxışına görə Aynur xanım, əsl vətənpərvərlik göstərdiyinə görə, bəzən də bu maşadığına görə, bu sənin daxildən gələn, qandan gələn, gendən gələn, nəsildən gələn vətənə bağlılığındır. Mən təşəkkür edirəm və bizim bu fidan balalarımıza bunların gələcəyi çox, də inşallah. Bax, bu gözəl bizim balalar, çox sağ olsun, Oktay müəllim bunları kəşf eləyib. Bu hər iki bizim bu fidan balalar və başqaları da var. Bütün bizim tədbirlərdə könüllü canla, bizim ruhla, bizim insanda ruh yüksəkliyi olanda, ağız birliyi olanda, oğuz birliyi olanda, bax belə olur. Bizim kollecdə, çox sağ olsunlar ki, bax bu həqiqətən də vətənpərvərlik mövzusu. Bax sağ olsun Bəxtiyar müəllim bu sahədə, özü neçə dəfə də Oktay müəllim də şahidi çağırırdı. Bizim kollecdə yüksək səviyyə. Elə müharibə vaxtıdır, vətən müharibəsində də olsun. Elə biz, hər bir rəhbərimiz elə müharibəyə gedirsə, deməli bu tələbələrə gəlib vətənini sevir, heç bunu yaşa da düşmür. Elə də o bir rəhbər. Oktay müəllim, mən bir daha sizə də təşəkkür edirəm. Bax, belə bizim tələbələri kəşf edirsən. Bir daha şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Bax, onların valideynlərinin qarşısında baş əyirəm. Bizim qazilərimizə, əlillərimizə acil şəfa diləyirəm. Və Allahın köməkliyi ilə, Ali Başkomandanın rəhbəri ilə, prezidentimizin humanistliyi sayəsində hər bir yaramız sağalacaq. Hər bir yaramız sağalacaq. Buna mən əminəm. Və o qazilər də, şəhid ailələri də bir nömrəli Azərbaycan dövlətinin və dövlət başçısının bir nömrəli gündəliyindədir. Hər gün, hər saat, hər an. Bu belə də olacaq. Və əlbəttə ki, bizlərin dəstəkliyində, ağız birliyi, oğuz birliyi olan yerdə hər şeyə qalib gələcək. İnşallah bir daha bayramımız mübarək olsun. Çox sağ olun. Minnətdaram sizə. Təşəkkür edirəm. Sağ olun, Şah Murad müəllim. Sağ olun, iştirak edənlər. Sənin adınız bu qədər. Sabah görüşənə qədər. Sağ olun. Sağ olun. Yandı. Al.